Növbəti mövzumuz əziz tamaşaçılarımız, qurd xəstəlikləri, saç tökülməsi, dəridə olan sızanaqlar, səpkilər, kosmetoloji müalicələr haqqındadır və bu haqda sizə məlumatlar vermək üçün qonağımızı studiyamıza dəvət edeyim. Vimay klinikasının parazitoloqu, Azərbaycan Tibb Universitetinin dissertantı Maya Rüstəmova. Maya xanım, buyurun. Hoş gəlmisiniz. Sağ olun. Necəsiniz Maya xanım? Təşəkkür edirəm gəldiyinizə görə. Çox sağ olun. Buyurun, keçək biz əyləşək. Bir daha təşəkkürlər və çox sağ olun, ümumiyyətlə. Vaxtı onun özü də bizim tamaşaçılarımıza məlumatlar verəcəksiniz. Çox sağ olun, ünvanlayırlar tamaşaçılarımız da bizə, məhz qurd xəstəlikləri əlaqədar olaraq. Ümumiyyətlə, qurd xəstəlikləri hansılardır, nə dərəcədə geniş yayılmışdır? Bəli, parazitar xəstəliklər hazırda tez-tez rast gəldiyimiz xəstəliklərdən biridir. Qurd xəstəlikləri, yəni yay fəslinə uyğun olaraq daha tez-tez yaranma ehtimalı olur. Çünki uşaqlar da daha çox yarana bilir və uşaqlar eyni zamanda torpaqla oynamağı sevirlər. Belə halda da qurd xəstəliyinə yoluxa bilirlər. Qurd xəstəlikləri çox geniş yayılmışdır. Biz əsasən qurd xəstəliklərindən danışdıqda, əsasən nematodozlardan danışırıq. Nematodozlar ən geniş yayılan qurd növləridir ki, askaridoz, trixosefalioz, enteribiozlar. Bunlar geniş yayıldığı üçün əsasən biz çox zaman bunları vurğuluyuruq. Sistitozlar da insan orqanizmində bu qurd növləri də tək-tək hallarda aşkarlanır. Sistitozlardan tinyarinxoz, tinyoz, himinolipidoz, ixnakokkoz, difilobotrioz. Bunlar da yəni rast gəldiyimiz qurd xəstəlikləridir ki, bunlar tək-tək hallarda rast gəlir. Əsasən insan orqanizmində nematohelmintes girdə qurdlar və platelmintes yastı qurdlar parazitik həyat keçirirlər və platelmintlər lent şəkilli və sorucuları ayrılırlar. Biz əsasən qurd xəstəliyindən danışdıqda askaridalar haqqında qısa olaraq məlumat vermək istərdim. Askarida qurdu müxtəlif cinsli iri nematodadır. Parazitin bədəni çubuq formasındadır, erkəkli dişili olur və bunlar istər uşaqlarda, istər böyüklərdə hər bir kəsdə yoluxma ehtimalı ola bilir. Askaridalar əsasən insanın nazik bağırsağında yerləşir və bağırsaq da olduqda belə müxtəlif mədə bağırsaq xəstəliklərinin olması ilə də özünü biruzə verir, gətirib çıxarda bilir. Uşaqlarda olduqda uşaqların fiziki və zihni zəifliyinə, huşsuzluğa, hətta qavrama qabiliyyətinin pozulmasına belə gətirib çıxarda bilir. Uşaqlarda, yəni uşaqların inkişafının böyüməsinə də təsirini göstərir. Ümumiyyətlə, qurd xəstəlikləri olduqda qida maddələrin və vitaminlərin orqanizmə sovrulmasına da mane olur. Askaridlər əsasən böyük şəxslərdə də olduqda iş qabiliyyətinin pozulmasına, zihni və fiziki zəifliyə, əzginlik, yorğunluq halları ilə də özünü biruzə verir. Hətta dəridə müxtəlif səpkilərin, yaraların olmasına da gətirib çıxardır. Hətta görürsünüz ki, tünt rəngli, ağ rəngli ləkələrlə də özünü biruzə verir. Trixosefaliozlar haqqında da burada qısa olaraq danışmaq istərdim. Mədə bağırsağa ən çox təsir edən qurdlardan biri trixosefalioz, yəni tik baş qurdudur. Tik baş qurdu istər uşaqlarda, istər böyüklərdə də rast gəlmək olur. Əsasən də trixosefaliozlar insan orqanizmində olduqda bağırsaqda iltihabın törənməsinə səbəb olur, qəbizlik və ishalın yəni olması ilə nəticələnir. Uşaqlarda olduqda, uşaqlarda görürsünüz ki, qarın nahiyəsində ağrılar olur, ağız qoxusu olur, iştahasızlıq olur, halsızlıq, yorğunluq kimi hallarla özünü biruzə verir. Hətta görürsünüz ki, trixosefaliozlar insanın yoğun bağırsağın kör bağırsaq hissəsində olur və silikli qişaya tükə oxşar başını sancaraq yaşayır və bu halda da bağırsaqlara yəni təsirini göstərə bilir. Uşaqlarda olduqda belə görürsünüz ki, uşaqların dərisinin rəngi solğunlaşır, bədən çəkisi az olur, yaşıtlarından geri qalırlar. Hətta görürsünüz ki, uşaqların inkişafına, yəni alçaq boylu olurlar, tez-tez xəstələnirlər, belə təsirini göstərə bilir. Biz burada enteribiozlar haqqında da qısa olaraq məlumat vermək istərdim ki, enteribiozlar ən geniş yayılan qurd növləridir və uşaqlarda daha tez rast gəlmək olur. Ailədə bir nəfərdə olarsa, digər ailə üzvlərində də yaranma ehtimalı olur ki, enteribiozlar da əsasən insanın nazik bağırsağın aşağı və bütün yoğun bağırsağında yerləşir. Hətta enteribiozlar uşaqlarda
olduqda belə görürsünüz ki, uşaqlar gecə yatarkən qaşınmalara, qıcıqlanmalara səbəb olur. Və bəzən bu qurt növünü adi bir qurt növüdür deyə müalicə elətdirmək, yəni istəmirlər. Bunun üçün də yəni uşaqların inkişafına çox təsirini göstərir. Demək olar ki, enterobiozların olduğu halda bu xəstəliyi uşaqlar çox ağır keçirirlər. Belə halda da yəni müayinələr aparılmalıdır ki, bu qurt xəstəliyi varsa orqanizmdən xaric olsun və hətta burada mən parazitar xəstəliklərdən danışdıqda lembriyalardan da danışmaq istərdim. Lembriyalar yəni ki hal-hazırda çox geniş yayılan bir yəni ki parazitar xəstəliklərə aiddir. Lembriyalar əsasən insanın 12 barmaq və acı bağırsağında olduqda deməli intensiv çoxalma ehtimalı olur. Bağırsaqların zədələnməsinə də gətirib çıxardır. Lembriya intestinalis kimi tanıdığımız gərdiyə lembriya gərdiyə cinsinə aid edilir və iki morfoloji formada olur. Trafozoid və sista formasında. Lembriyalar olan şəxslərdə iştahanın pozulması, qarın nahiyəsində ağrıların olması, ağız qoxusunun olması, müxtəlif allergik reaksiyaların olması ilə müşahidə olunur. Bu xəstəlik xroniki hal alıb uzun müddət davam edə bilir və simptomlu xəstəlik istər uşaqlarda, istər böyüklərdə də özünü büruzə verir ki, bu da hətta görürsünüz ki, ürək bulanma, qusma halları ilə də müşahidə olunur. Baş ağrısı, baş gicəllənməsi, yuxusuzluq, əsəbilik hallarına da gətirib çıxarda bilir. Digər bir məsələ bu prosesdə, yəni bu aradan qaldırmaq üçün ödün yığılması haqqında istəyirdim məlumat verərdiniz. Ödün yığılması nəinki qurt xəstəliklərində ümumiyyətcə çox əlverişlidir. Ödün yığılması dedikdə öddə olan qatı mühtəviyyatın xaric olmasıdır. Öd kisəsi həzm prosesinin əsasını təşkil edir. Qaraciyərdə öd fasiləsiz olaraq hasil olunur ki, bu da öd kisəsinə yığılır. Öd kisəsinin öd yollarının müvafiq peristaltikası hesabına, o disfikterinin açılması hesabında 12 barmaq bağırsağa boşalması ilə başa gəlir. Ödün yığılması bizim tərəfimizdən təbii üsullarla aparılır. Ağrısız, zonsuz bir üsuldur. Yəni, bu üsul həm dəri xəstəliklərində, həm qurt xəstəliklərində, əsasən lembriyozlu xəstəliklərdə belə çox əlverişlidir. Biz ödün yığılma prosesini apardıqda, belə hətta öddə olan çöküntünün, qatılaşmanın olduğu halda ödün yığılması çox yəni effektlidir. Əgər öddə daş olarsa, biz belə halda ödün yığılma prosesini aparmırıq. Yəni, ilk öncə müayinə edirik. Bizim klinikamızda çox gözəl laboratoriyamız var, müayinə üçün aparatlarımız var. Ultrasəs müayinəsi vasitəsilə biz ilk öncə, yəni UZI aparatı vasitəsilə müayinə edirik. Orada hansı problem varsa, ona uyğun ödün yığılma prosesini biz həyata keçiririk və ilk öncə ödün yığılması dedikdə biz tək ödün yığılmasını nəzərdə tutmuruq. Yəni ödün yığılmasından sonra biz orada əlavə müalicələr də tətbiq edirik və ödün yığılma prosesi həm mədə bağırsağın yığılmasına yəni həyata keçirilir belə halda və burada daha gözəl, daha effektli nəticə əldə edə bilirik ki, ümumilikdə bəzən görürsünüz ki, xəstələr ürək bulanma, qəyirmə, öyümə, ağızda acılıq, hətta qəbizlik, ishal kimi hallardan şikayətlənirlər. Belə halda da ödün yığılması daha gözəl həyata keçirilir ki, bu da təbii üsulla aparıldıqda daha effektli olur. Və xüsusən də bizə suallar çox ünvanlayırlar. Dəridə olan səpkillər, dırnaq problemləri, üzdə olan səpkillər də qurt xəstəlikləri ilə əlaqədar ola bilərmi? Bəli, dəri xəstəliklərinə də qurt xəstəliyi orqanizmdə varsa təsirini göstərə bilir. Dəri insan orqanizminin xarici görünüşüdür. Hər bir insan üçün dərinin gözəl olması önəmlidir. Yəni, görünüş üçün də önəmli olduğu halda belə dəri xəstəliklərinin olmasına da qurt xəstəliyi olduqda təsirini göstərə bilir. Belə hallarda biz ilk öncə müayinələr aparırıq. Dəri xəstəliyi dedikdə, dəri xəstəliyi mədə bağırsaqda olan patoloji pozulmalar zamanı da dəri xəstəlikləri yarana bilir. Bəzən görürsünüz ki, qurt xəstəliyi olmaya bilər, ancaq dəri xəstəliklərinin, istər səpkilərin, sızanaqların olması, yəni
yaşana bilər pasiyentlər tərəfindən. Ümumilikdə dəri xəstəlikləri ilə bizə müraciət etdikdə biz burada qurd xəstəliyini də nəzərdən qaçırtmırıq. İlk öncə müayinələr aparırıq. Burada daxili müayinələr mütləqdir. Daxili müayinələr zamanı orada əgər hansı bir qurd növü aşkarlanarsa, ona uyğun da bizim tərəfimizdən təbii müalicələr həyata keçirilir və dəri xəstəlikləri üçün də bizim klinikamızda çox gözəl aparatımız var, dəri analizatoru. İlk öncə biz orada müayinə edirik və müayinələrimiz əsasında daxili və xarici müalicələri birlikdə, yəni həyata keçirdikdə daha gözəl nəticə əldə edirik. Ümumilikdə dəri xəstəliyinin əgər müalicəsində belə qurd xəstəliyinin də böyük rolu olur və təsirini göstərir. Demək olar ki, mən müalicələrimi təbii üsullarla aparıram. Təbii üsullarla apardığımız müalicələr zamanı hansı bir qurd növü orqanizmdə aşkarlanarsa, ona uyğun müalicələrin aparılması məqsədə uyğundur. Ümumilikdə biz verilişlərimizdə hər dəfə deyirik ki, hansı qurd növləri ya qurd xəstəliyinin əlamətləri olarsa, ilk öncə müayinələr aparsınlar. Orada hansı bir qurd növü olarsa, həkim tərəfindən müalicələrin aparılması məqsədə uyğundur. Buradan onu da qeyd etmək istərdim ki, hədsiz çox qurd dərmanından istifadə etmək də düzgün deyil. Qurd xəstəlik dərmanlarından hədsiz çox istifadə olunduqda qaraciyərə zərərlidir. Hal-hazırda bizim klinikamızda çox gözəl endirimlərimiz var. Yəni, qurd xəstəliyinin əlamətləri olduqda belə, istər hansı bir xəstəlikdən əziyyət çəkərlərsə, VMI klinikasına, bizim klinikamıza müraciət edə bilərlər. Çox gözəl hal-hazırda endirimlərimiz də var və hansı, yəni ki, hər kəs yararlana bilər. Əziz tamaşaçılarımız, elə mən bu yerdə nəzərinizə çatdırmaq istəyirəm ki, mövzumuz qurd xəstəlikləri haqqındadır, onların yaratdığı fəsadlar haqqında, müalicəsi haqqında qonağımız VMI klinikasının parazitoloqu, Azərbaycan Tibb Universitetinin dissertantı Maya Rüstəmovadır və Maya xanım da qeyd elədiyi kimi VMI klinikasında artıq endirimlər tətbiq olunmuşdur. Həm müayinələrə, həmçinin müalicələrə də aiddir bu endirimlər. Bəli, müalicələrimizdə yəni, də bütün müayinələrə, müalicələrə endirimlər tətbiq olunmuşdur, xüsusi endirimlər. Buyura bilərsiniz VMI klinikasına, bu endirimlərdən yararlana bilərsiniz əziz tamaşaçılarımız. Və biz davam eləyək. Digər bir məsələ, hansı ki, yenə də bizə çox suallar ünvan alır, saç tökülməsi barəsində. Saç tökülməsi əsas səbəblər nələr ola bilər və aradan qaldırması üçün hansı üsullardan istifadə edirsiniz? Bəli, çox gözəl sualdır. Saç tökülməsi hal-hazırda çox geniş yayılmışdır. İstər uşaqlarda, istər böyüklərdə, istər total saç tökülmələri, ocaqlı saç tökülmələri bu kimi hallara rast gəlirik. Saçın tökülməsi mədə-bağırsaqda patoloji bozulmalar zamanı da yarana bilir. Anemiyalar, qan azlığı zamanı da saçların tökülməsi yaranır. İmmun sistemin zəifliyi zamanı, hormonlarda dəyişikliklər olduqda belə saç tökülmələri yaranır və qurd xəstəlikləri olduqda da belə saç tökülmələrinə gətirib çıxardır. Baxı, qurd xəstəliyi olduqda mədə-bağırsağa da təsirini göstərir, anemiyalar qan azlığına da təsirini göstərir, immun sistemin zəifləməsinə də təsirini göstərir ki, bu da sonda saç tökülmələri ilə yəni, gətirib çıxarda bilir. Demək ki, olar ki, saçın tökülməsi bizim klinikamızda bu saç tökülmələri üçün də biz təbii müalicələrdən yəni istifadə edirik. Hətta bizdə mezalardan da saçın tökülməsi üçün istifadə olunur. Çox gözəl aparatlarımız var. Bütün müalicə üsulları yəni tətbiq olunur. Hətta mən burada onu da qeyd etmək istərdim ki, pasientlərin istəyindən asılı olaraq istər saçların tökülməsi üçün, istər dəri xəstəliyi üçün, istər qurd xəstəlikləri üçün, yəni təbii üsullarla müalicələrə biz daha çox üstünlük veririk. Hər kəsin istəyindən asılı olaraq, yəni müəyyən metodlarla da, yəni dərman preparatlarla da bizim müalicələrimiz var. Yəni hər kəs bizə müraciət edib, istər qurd xəstəliyi üçün, istər saç tökülmələri üçün, istər dəri xəstəliklər üçün, yəni klinikamızda bu sahə çox genişdir, yəni yararlana bilərlər. Və tibbi kosmetoloji müalicələr haqqında da istərdim məlumat verərdiniz? Bəli, istər tibbi, istər təbii müalicələr bizim klinikamızda aparılır ki, hal-hazırda yay mövsümüdür, dəridə müxtəlif ləkələrin,
yaranması hal-hazırda olur ki, demək olar ki, qış mövsümünə uyğun dəri ləkələrinin təmizlənməsi daha gözəl həyata keçirilir. Yayda da bunu, yəni, baxımsız qoymaq olmaz. Dəridə ləkələr varsa, bizim klinikamızda çox gözəl aparatlarımız var. Karbon piling aparatından da yay mövsümündə istifadə etmək mümkündür. Dəri xəstəliklərində istər ləkələrin olduğu halda, yəni kosmetoloji müalicələr zamanı biz təbii müalicələrə daha çox üstünlük veririk və istər aparatlar vasitəsindən, istər təbii dərman bitkilərindən hazırlanan bizim maskalarımız var ki, kremlərimiz var ki, dəri üçün də, yəni istər ləkələr üçün, istər sızanaqlar üçün, istər dərdə müxtəlif ləkələrin olduğu halda belə biz pasientlərimizə veririk. Ümumilikdə dəri xəstəlikləri dəridə müxtəlif, yəni ləkələrin olması yay mövsümünə uyğun daha çox, yəni tündləşir, artır. Belə halda da bunun üçün bizim klinikamızda çox gözəl müalicələrimiz, yəni aparılır. Mən bu mezalardan da dəri üçün istifadə edirik. İstər dəridə olan qırışların olduğu halda belə bizim klinikamızda çox gözəl kosmetoloji, yəni müalicələrimiz həyata keçir. Ümumilikdə istər kosmetoloji müalicələr zamanı, istər xəstəliklərin olduğu halda belə həkim tərəfindən aparılması daha məqsədə uyğundur. Mən onu da qeyd etmək istərdim ki, klinikamızda çox gözəl laboratoriyamız var. Bütün xəstəliklər üçün də bütün müayinələr həyata keçirilir, aparılır. Hər kəs müraciət edə bilər və istər qurd xəstəlikləri zamanı da biz müayinələr etdikdə bəzi qurd növləri var ki, bunların tökülməsini pasientlərimiz özləri də görə bilirlər. Bəzi tamaşaçılarımız, mən bir dənə nəzərinizə çatdırmaq istəyirəm ki, mövzumuz qurd xəstəlikləri haqqındadır. Qonağımız VMI klinikasının parazitoloqu, Azərbaycan Tibb Universitetinin dissertantı Maya Rüstəmovadır və nəzərinizə çatdırmaq istəyirəm ki, VMI klinikasında hal-hazırda həkim qəbulu, həkim konsultasiyasına, həmçinin müayinələr və müalicələrə də xüsusən endirimlər tətbiq olunur. Buyura bilərsiniz VMI klinikasına, bu endirimlərdən yararlana bilərsiniz. Biz davam edəyəm mövzumuza. Digər, məsələn, ağciyərdə olsun, hansısa müəyyən bir problemlər yarada bilərmi qurd xəstəlikləri, əgər vaxtında düzgün müdaxilə olunmasa? Bəli, qurd xəstəlikləri istər ağciyərdə, istər qaraciyərdə, yəni bütün orqanlarda, insan orqanizminin bütün orqanlarında parazitar xəstəliklər, yəni qurd xəstəliklərinə rast gəlmək mümkündür. Ümumilikdə istər ağciyərdə, istər qaraciyərdə ixnakokların olması da, yəni aşkarlana bilər. Biz görürsüz ki, belə bir hallara rast gəlirik ki, elə qurd növləri var ki, bunlar cərrahiyyə əməliyyat yolu vasitəsilə həyata keçirilir. Bunun üçün də yəni diqqətli olmaq daha önəmlidir. Bu yaxınlarda bizim bir pasientimizlə rastlaşdıq ki, ixnakok olduğu halda belə uzun müddətli müalicələr aparmağa çalışırlar. Ümumilikdə qurd xəstəliyi bunun üçün həkim tərəfindən müalicənin aparılması mütləqdir. Mən onu qeyd etmək istərdim ki, qurd xəstəliklərinin əlamətləri olarsa, istər uşaqlarda, istər özlərində, yəni yaşından asılı olmayaraq hər bir insanda qurd xəstəliyi yarana bilər, hər bir sağlam insan, hər bir yerdə qurd xəstəliyinə yoluxa bilər və qurd xəstəliyinin olduğu halda, əlamətləri olduqda ilk öncə müayinələr aparsınlar və orada hansı qurd növü aşkarlanarsa, onun uyğun, yəni qurdun növünə uyğun olaraq müalicələrin aparılması daha önəmlidir və bunun üçün də həkim tərəfindən müalicələr aparılsa daha, yəni yaxşı nəticə verə bilər. Mən onu qeyd etmək istərdim ki, dərman bitkilərindən istifadə olunsun deyə bəzən görürsünüz ki, müxtəlif dərman bitkilərindən istifadə etməyə çalışırlar ki, belə halda da dərman bitkilərinin düzgün seçilməsi daha, yəni önəmlidir. Buradan onu da qeyd etmək istərdim ki, 18 yaşına qədər uşaqların ildə bir dəfə yoxlanması daha, yəni məqsədə uyğundur, daha vacibdir. Valideynlər diqqətli olsunlar. Yay mövsümündə uşaqlar qurd xəstəliyinə daha tez-tez yoluxa bilirlər və bunun üçün də
İstər dişlərin qıcanması zamanı ağız qoxusunun olduğu halda belə hətta görürsünüz ki, ağız suyunun ifrazı zamanı qurd xəstəliklərinin əlamətlərinə rast gəldikdə belə mütləq müayinələrin, yəni analizlərin olunması vacibdir. Qurd xəstəliyi olduqda bir çox xəstəliklərin törənməsinə səbəb olur. Öskürək hallarının da uzun müddətli olması ilə müşahidə olunur. Bronxit, yəni vəziyyətdə belə uşaqların yəni sağalmasına təsirini göstərir. Buradan onu da qeyd etmək istərdim ki, yəni istər uşaqlarda, istər böyüklərdə qurd xəstəliyinin olması üçün yəni diqqətli olsunlar. Hansı bir qurd növü, bəzən enterobiozların, yəni xırda himinolipidozlar olsun, yəni himinolipidoz haşlanadır, cırtdan soliter kiçik ölçülü qurddur, yəni kiçik qurdların da növləri var yəni. Buna uyğun bəzi qurd növləri var ki, orqanizmlə xaric oluna bilir. Yəni bunu valideynlər uşaqlarda bəzi halda gözünə görünə bilən halda görünür. Bunların da xırda bir qurd növüdür deyə sadə formada üstündən keçmək düzgün hal deyil. Ümumilikdə hansı bir qurd növü olur olsun orqanizmdə varsa, canlı insan orqanizmində canlıdır. Yəni artıq canlıdır. Bunun olması üçün də mütləq müayinələr aparıb növünə uyğun olaraq müalicələrin aparılması mütləqdir. Bir də insanların çəkisində necə dəyişiklik yarada bilər? Yəni çəki artımına gətirib çıxarır, yoxsa çəkinin azalmasına gətirib çıxara bilərmi? Qurd xəstəliyi olduğu halda bəli, iştahasızlığın olması, çəkinin azalması, bədən çəkisinin az olmasına gətirib çıxarda bilir. Hətta görürsünüz ki, yəni istər arıq olsun, istər kök olsun, fərqi yoxdur. Hər bir insanda qurd xəstəliyi ola bilər. Yəni çəkiyə dəxli olmayaraq, yəni müayinələr zamanı qurd xəstəliyi orqanizmdə aşkarlana bilər. Və bəzən görürsünüz ki, elə arıq bir, yəni ki, pasiyent də rast gəlir ki, qurd xəstəliyi olmaya bilir və bu zaman onlar şikayətlənirlər ki, bizim orqanizmimizdə, misal üçün, belə bir arıqlıq olduqda belə yəqin ki, hansı bir qurd növü var. Biz müayinə etdikdə orada qurd növü aşkarlanmaya bilər. Yəni, onun köklüyə, arıqlığa dəxli yoxdur. Qurd xəstəliyi hər bir insanda, yəni yoluxma ehtimalı ola bilər və orqanizmdə də ola bilər. Məclis tamaşaçılarımız, mən bir də xatırladım ki, qonağımız Vimay Klinikasının parazitoloqu, Azərbaycan Tibb Universitetinin dissertantı Maya Rüstəmovadır. Mövzumuz qurd xəstəlikləri haqqındadır. Vimay Klinikasında nəzərinizə çatdırım ki, kampaniya keçirilir, həkimin qəbulu, konsultasiyası, müayinələrə və müalicələrə hətta endirimlər tətbiq olunmuşdur, xüsusi endirimlər var. Buyura bilərsiniz Vimay Klinikasında, bu endirimlərdən yararlana bilərsiniz, əziz tamaşaçılarımız. Və biz mövzumuzda davam edək qurd xəstəliklərlə bağlı. Ümumiyyətlə, tamaşaçılarımıza tövsiyələrinizi istəyərdim, alardıq sizdə məsləhətlərinizi qorumaq üçün nələr etmək lazımdır? Bəli, qurd xəstəliyi ümumilikdə yuğulmamış, yəni əllər, meyvə, tərəvəz vasitəsilə orqanizmə yoluxma ehtimalı olur və qurd xəstəliyinin orqanizmdə hansı bir əlamətləri varsa, bunun üçün ilk öncə müayinələr aparsınlar. Müayinələr olduqda hansı bir qurd növü aşkarlanırsa, həkim tərəfindən müalicənin aparılmasını tövsiyə edərdim və hər kəsə, yəni sağlamlıq bəxş edirəm, yəni olsun. Yəni hər zaman sağlam olsunlar. Uşaqlarda ümumilikdə 18 yaşına qədər uşaqların ildə bir dəfə yoxlanması mütləqdir və uşaqlarda da hansı bir qurd növü varsa, bu zaman uşaqların inkişafına da təsirini göstərir. Bir çox xəstəliklərin, yəni orqanizmlə tez sağalmasına təsirini göstərir ki, yəni xəstəliyin uzun müddətli yəni olduqda olmasına gətirib çıxardır. Ümumilikdə istər öskürək hallarında, istər saç tökülməsinə, istər dəri xəstəliklərinin olmasında belə qurd xəstəliklərinin böyük rolu vardır. Nəinki bu xəstəliklərin qurd xəstəliyi orqanizmdə olduqda belə bir çox xəstəliklərin yaranmasına səbəb olur və hansı bir xəstəlik varsa, onun ləngiməsinə də təsirini göstərir. Mən onu qeyd etmək istərdim ki, bizim klinikamızda, Vimay klinikasında çox gözəl laboratoriyamız var. Hal-hazırda da endirimlərimiz var və hər kəs buyurub yararlana bilər və bizə də müraciət edə bilərlər. Bunun
Müalicəsində yaşlı insanlarda, həmçin də uşaqlarda müalicə yanaşma tərzi necə dəyişir? Bizim son bir dəqiqəmiz var, bu haqda da məlumat verərdiniz. Bizim istər yaşlı insanlarda, istər uşaqlarda hər bir kəsdə müalicələrimiz və müayinələrimiz var və biz müalicələrimizi də təbii üsullarla həyata keçiririk. Təbii üsullarla həyata keçirilən müalicələr orqanizmə heç bir zərər ziyan vermədən daha effektli olur. Mayxan xanım, çox təşəkkür edirəm. Gəldiyinizə görə, məsələtlərinizə görə yenə gözləyəcəksiniz. Təşəkkür. Sağ olun. Əziz tamaşaçılarımız, mən bir də xatırladım ki, qonağımız Vimay Klinikasının parazitoloqu, Azərbaycan Tibb Universitetinin dissertantı Maya Rüstəmova idi. Növbəti mövzumuza keçməmişdən əvvəl isə mən istəyirəm digər bir sponsorumuza təşəkkür edeyim. Dulce Nutrition firması orqanizm müxtəlif funksiyalarının gücləndirilməsi və bərpasına yönəlmiş tam təbii tərkibli bioloji aktiv maddələr və vitamin məhsullardır. Onlardan bəziləriylə mən sizi tanış eləmək istəyirəm. Dulce böyrün tərkibində olan yaşıl çay və akay ekstrakti vasitəsilə maddələr mübadiləsini sürətləndirməklə artıq yağlardan, artıq çəkidən, pillərdən sizi azad eləyəcək və iştahınızı qaydaya salacaq. Dulce detoks orqanizmə gün ərzində hava, su, qida ilə müəyyən dərəcədə bilirsiniz ki, toksinlər hər gün daxil olur. Dulce detoks vasitəsilə tam təbii üsulla bu toksinlərdən azad olacaqsınız ki, bu yolla da qaraciyərinizi maksimum dərəcədə müdafiə eləyəcəksiniz. Dulce Shine tərkibi çox zəngin diatin və vitamin kompleksi vasitəsilə saçlarınızı, dırnaqlarınızı və dərinizi bir arada sağlam, təravətli, güclü, möhkəm və parıltılı etmək üçün çox gözəl, təbii bir vasitədir. Dulce Gummy Vice vitaminləri uşaqların əqli inkişafı, zehni inkişafı üçün, həmçinin immun sistemin gücləndirilməsi üçün gözəl bir vitamin məhsuludur və uşaqlar vitamin qəbulunu əyləncəyə çevirsin deyə içərisində olan vitaminlər aycıqlar formasındadır və cürbəcür gözəl dadlara malikdir. Dulce Gold tərkibi çox güclü antioksidant xassəyə malik olan sarı kökdən hazırlanmışdır və bu sarı kökdə öz antioksidant xassəsilə müəyyən dərəcədə xərçəng əleyhinə təsir göstərir. Həmçinin ürək damar sistemi xəstəlikləri və oynaq xəstəliklərindən də müəyyən dərəcədə qorunmuş olacaqsınız və nəzərinizə çatdırım ki, bu məhsullar haqqında ətraflı məlumat əldə eləmək istəyirsinizsə 012-929 nömrəsinə zəng edə bilərsiniz. Həmçinin bu nömrə ilə çatdırılma və sifariş də tamamilə ödənilir sizdə əziz tamaşaçılarımız.